İkinci Qarabağ müharibəsində şəhidlik zirvəsinə ucalanlar sırasında Tacir Cəfərov da var. Füzuli istiqamətində gedən döyüşlərdə qanı vətən torpağına qarışan əskər bir neçə dəfə güləş üzrə Respublika yarışlarının qalibi də olub. Tacir Cəfərov 19 yaşlı gəncin hərbi xidmət müddəti bu ilin oktyabrında başa çatmalı idi. Ancaq sentyabrın 27-sində başlayan vətən müharibəsində Tacir də vətənin keşikçilərindən oldu. Füzuli istiqamətinə gedən döyüşlərdə iştirak etdi ta oktyabrın 28-sinə dək. Allah bütün şəhidlərə rəhmət eləsin, qəbrləri nurla dolsun. Şükür üçün torpaqlarımız azad olundu, qanları yerdə qalmadı. Şəhid əskər hələ yeni yetmə dövründən idmanın güləş növü ilə məşğul olub. İstər həqiqi hərbi xidmətdən əvvəl, istərsə də xidmət dövründə bir neçə yarışda iştirak edib, mükafatçılar sırasında yer alıb. Anası deyir ki, Tacir daim vətəninə bağlılığı ilə seçilib. Heç bir şey demirdi ki, ana mən müharibədəyəm, ya döyüşə girirəm, ya şey, heç nə demirdi. Elə deyirdi ki, ana özünüzə yaxşı baxın, mən yaxşıyam. Bir dənə onun sözü oydu. Uşaqlığından onun həvəsi həmişə torpaqlarımızı azad eləmək idi. Hərbiçi olmaq idi. Tacir Cəfərovun dayısı 1-ci Qarabağ müharibəsində iştirak edib və döyüşlərin birində yaralanaraq qazi olub. Deyir, bizim edə bilmədiyimizi Tacir kimi qəhrəmanlar reallığa çevirdilər. Gələndə deyirdi ki, ayda, indi siz ala bilmədiyiniz torpaqları gör biz nə tər alacaq. Biz qəhrəmanlığımızı görəsiniz, gör nə qəhrəman olanlar var. Bizim Allah həmişə şəhidlərimizə Allah rəhmət eləsin, yerlər beyişdə olsun. Bizim Ali Başkomandanımıza can sağlığı. Cəfərovlar ailəsinin indi bir istəyi var. Tacirin kiçik qardaşını zabit kimi görmək. Qardaşı da şəhidin yolunu davam etdirmək əzmindədir. Həmşə mənə deyirdi ki, mən əskərlikdən gələndə sən hərbiliçiyə qoyacam. Naxçıvanski. Məndə həvəsim var. Demişdi ki, mən gələndə sən apar və özüm qoyacam, özüm də sənin hərbi şey təmin edəcəm. Şəhidlərimizlə bütün ölkəmiz fəxr edir. Onların qanı yerdə qalmayıb. Fərid Mehdizadə, Natiq Hüseyn, Kamran Layiczadə, Göranboy.